Hörmətli izləyicilər, pensiyaların artırılmasını və ya pensiya yaşının endirilməsini istəyirsinizsə, bu videoyu maksimum dərəcədə bəyənib şərh yazın ki, sayımızı bilək. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin yanında iqtisadi müşavirədə çıxış edən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev ölkə başçısının tapşırığına uyğun olaraq Dövlət Sosial Müdafiə Fondunun büdcəsinin gəlirlərinin optimallaşdırılması istiqamətində görülən işlərdən danışıb. Aztv Az xəbər verir ki, nazir fondun büdcəsinin 4 milyard 825 milyon manat məbləğində proqnozlaşdırıldığını, bunun cari ilə nisbətən 16,9% çox olduğunu deyib. 697 milyon manat əlavə vəsaitin məhz əhalinin ödənişlərinə yönəldiləcəyini vurğulayıb. Ümumi sosial sığorta yığımlarında 22,5% artımın olduğunu bildirən nazir fondun gəlirlərində qeyri-büdcə təşkilatlarının payının artdığını vurğulayıb. Transfertin məbləğinin cari ilə müqayisədə 81 milyon manat artacağını qeyd edən Sahil Babayev qeyd edib.